Milli Xalça Muzeyində Zəfər gününə həsr olunmuş tədbir keçirilib. Tədbirdə Qarabağın xalça xəritəsi layihəsi çərçivəsində toxunan Zəfər xalçasının təntənəli şəkildə dəzgahdan kəsimi mərasimi və əməkdar rəssam Adil Şıxəliyevin müəllif olduğu Şuşa adlı qələbənin təqdimatı baş tutub. Tədbirdə Milli Xalça Muzeyinin direktoru Şirin Məlikova 44 günlük müharibə dövründə Milli Xalça Muzeyinin gördüyü işlərdən danışıb. O bildirib ki, həmin günlərdə muzey Qarabağ xalçalarının təbliği məqsədi ilə interaktiv Qarabağın xalça xəritəsini tərtib edib. Qarabağ Azərbaycandır, şüarı altında bu xalça toxunulub. Demək lazımdır ki, 44 günlük müharibə zamanı bizim muzey çox aktiv şəkildə sosial şəbəkələrdə paylaşımlar edirdi. Qarabağın mədəniyyəti, xalçaları haqqında çox ətraflı məlumatlarla paylaşırdı və bizdə belə bir yeni ideya yarandı ki, Qarabağ xalça xəritəsi yaradılsın, interaktiv xəritə və cənab prezidentin Twitterlərindən sonra bu xəritədə bizim işğaldan azad olunmuş torpaqların torpaqlarda çox belə bütün dünyada məşhur olan xalçaların təsviri rəngli şəkildə verilirdi və sonda bu xəritə çox əlvan rənglərə boyandı. Yəni biz burada Qarabağın bütün bölgələrində toxuduğu gözəl xalçaların əksini göstəririk və onu qeyd etmək lazımdır ki, bütün bu xalçalar bizim kolleksiyamızın eksponatlarıdır, onların bir fragmentləridir. Sonra Zəfər xalçasının dəzgahdan kəsim mərasimi keçirilib. Xalçanı ilk kəsən Azərbaycan Silahlı Qüvvələrinin polkovniki Tehran Mənsimov olub. Qeyd edək ki, Zəfər xalçası ideyası eskizin hazırlanması və toxunması Azərbaycan Milli Xalça Muzeyinin kollektivi tərəfindən həyata keçirilib. Xalça Muzeyinin ənənəvi texnologiya şöbəsində 48 müxtəlif rəngli yun iplərdən istifadə olunmaqla 3 ay ərzində toxunulub. Səmral Cavad, Faiq Həsənov, Həmid Həsənov, APA TV.